20 yanvara qədər SSRİ-də mürəkkəb və ziddiyyətli proseslər gedirdi. Mikhail Qorbaçov hakimiyyətə gələndən sonra demokratikləşdirmə, aşkarlıq və yenidən qurma siyasətini elan etdi. Bu dırnaqarası islahatlar xətti idi, amma SSRİ islahatlar aparmaq üçün çox böyük idi. Həm inzibati ərazi, həm siyasi quruluş, həm də iqtisadi münasibətlər baxımından bu islahatları həyata keçirmək qeyri-mümkün idi. Eyni zamanda SSRİ beynəlxalq münasibətlərdə, danışıqlar masası arxasında oturmaq üçün də namünasib idi. SSRİ-nin bir neçə zəif həlqəsi var idi. O zəif həlqədə ilk yeri milli münasibətlər tuturdu. Əgər milli münasibətlər pozulardısa, SSRİ avtomatik olaraq dağılacaqdı. Qorbaçova qədər ki, bütün sovet rəhbərləri onu tənzimləyirdi. Qorbaçov isə onu qızışdırdı. Ermənilərin əsassız iddialarını müdafiə elədi. Ətrafındakılar erməni xadimləri idi. Və beləliklə, SSRİ-nin dağılması prosesi sürətləndi. Bir dövlət rəhbəri olaraq o Ermənistanın əsassız iddialarını dayandırmalı idi, Ermənistandan azərbaycanlıların vəhşicəsinə qovulmasının qarşısını almalı idi. Bunu həm konstitusiya ilə etməli idi, həm də bütövlükdə geniş mənada dövlət maraqları baxımından, o dövrün dövlət maraqları baxımından etməli idi, bunu etmədi. SSRİ Mərkəzi Komitəsi azərbaycanlıların haqlı tələblərini yerinə yetirmək əvəzinə Bakıya ordu yeritmək və bununla da Azərbaycan xalqını cəzalandırmaq xalqın iradəsini əzmək qərarına gəlmişdi. İslahatlar xətti uğursuz olduğu üçün Qorbaçov artıq zorakılıqdan istifadə edirdi. Ordu yeridilməzdən əvvəl Azərbaycan televiziyasının enerji bloku partladılır. Burada da əsas məqsəd Sovet ordusunun Bakıda görəcəyi işlərdən, törədəcəyi qanlı hadisələrdən insanların xəbərsiz qalmaq. Digər tərəfdən televiziya ilə xalqa edilən hər hansı bir müraciət antisovet hərəkatına çevrilə bilərdi. Sovet hakimiyyəti buna qədər də bir sıra təxribatlara əl atmışdı. Məsələn, orada iki təxribatı mən söyləmək istəyirəm. Biri meydana İran İslam Respublikasının bayraqlarının hazırlanıb göndərilməsi. Gələcəkdə hərəkatın xarakteri dəyişdirilsin. Ona İslam fundamentalizmi yarlığı yapışdırasın. Digər bir təxribat, bu mərkəz tərəfindən edilmişdi. Burada iki şey bir-birindən ayırmaq lazımdır. Sərhəddin dirəklərin, məftillərin pozulması idi. Mərkəz bunu da hesab eləyirdi ki, gələcəkdə bu hərəkata İslam fundamentalizmi yarlığı yapışdırılsın. Amma azərbaycanlıların niyyətləri tamam fərqli idi. Bu, onların bizim ideallarımızla bağlı olandır. Və fikir verin, bu məsələdə də ən uğurlu, uduşdu vəziyyətdə çıxan yenə Azərbaycan xalqı oldu. Ulu Öndər Heydər Əliyev Naxçıvanda 31 dekabrı həmrəylik günü kimi elan elədi. Yəni, orada da Azərbaycan xalqının üzərinə bir yarlığın yapışdırılmasına imkan verilmədi. Necə bugün biz 31 dekabrı Dünya Azərbaycanlılarının Həmrəylik günü kimi qeyd edirik. 20 yanvar hadisəsi SSRİ-nin dağılmasında sonun başlanğıcı oldu. Bu hadisədən sonra orduya inam sarsıldı. SSRİ iqtisadi baxımdan da tənəzzülə uğradı. Sovet İttifaqı iqtisadi baxımdan bir-biri ilə sıx bağlı idi. İnsanlar Azərbaycan xalqı 40 gün şəhidlərin ruhuna ehtiram olaraq işləmədi. Fabrik zavodlar çalışmadı. Sovet iqtisadiyyatı bir-biri ilə sıx bağlı idi. Deyək ki, bir hissə ölkənin başqa bir şəhərində hazırlanıb Bakıya gəlirdi və ya Bakıda zavodda hazırlanan bir hissə, bir detal başqa yerə gedirdi. 40 gündə bu sistem qırılmağa başladı və təsərrüfat əlaqələri tamamilə bərbat hala düşdü, iqtisadi cəhətdən sarsıldı. SSRİ ideoloji baxımdan Komünist Partiyasının əsasında onun üzərində dayanırdı. Komünist Partiyasının rəhbəri Qorbaçov Azərbaycanda əhalinin öldürülməsinə əmr vermişdi. Bakı küçələrində hər yerdə yazılırdı ki, Qorbaçov qatildir, hələ özü vəzifədə ola ola.
Hele Eseryan'da mövcud idi. Ve Komünist Partiyasına, Komünist ideologiyasına olan inam sarsıldı. Merkezden tutarak, kentlere kadar her yerde Komünist Partiyasının özelleri, teşkilatları var idi. İnsanlar partiye biletinden imtina ettiler. Netice, o ideolojiye inam tamamıyla sarsıldı. Ve en başlıcası ondan ibaretti ki, Azerbaycan halkı 20 yanvardan sonra yolunun müstəqillikde olduğunu qəti müəyyənləşdirdi. Tam emin oldu ki, mərkəz onsun heç bir problemi həll etməyəcək. Azerbaycan halkının başlıca problemi nədən ibarət idi? Ermənistanın əsasız ərazi iddiaları nəticəsində yaranmış Dağlıq Qarabağ münaqişəsinin həlli. Xalq qəti müəyyənləşdirdi ki, bu problemin həlli güclü dövlət yaratmaqdan keçir, müstəqillikdən keçir. Xatırladaq ki, 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin baş katibi Mikhail Qorbaçovun əmri ilə SSRİ Müdafiə Nazirliyi, Dövlət Təhlükəsizliyi Komitəsi və Daxili İşlər Nazirliyinin qoşun hissələri Bakıya və Azərbaycanın bir neçə rayonuna yeridilib. Dinc əhali ağır texnikadan və müxtəlif tipli silahlardan atəşə tutularaq kütləvi qətlə yetirilib. Nəticədə Bakıda və ətraf rayonlarda 131 nəfər öldürülüb, 744 nəfər yaralanıb. Həlak olanların arasında qadınlar, uşaqlar və qocalar, həmçinin təcili yardım işçiləri və milis nəfərləri də olub. Bundan başqa 200 evə, 80 avtomobilə, o cümlədən təcili yardım maşınlarına atəş açılıb, yandırıcı güllələrin törətdiyi yanğınlar nəticəsində külli miqdarda dövlət və şəxsi əmlak məhv edilib.